Bakıda 1989-cu il təvəllüdlü Akşin Ağayev sosial şəbəkədə tanış olduğu qıza qarşı seksual xarakterli hərəkətlər edib. Akşin 2020-ci ilin fevral aylarında Canaz sosial şəbəkəsində qara ləqəbində istifadə edərək yaratdığı profil vasitəsilə yazışma apararaq Samirə ilə tanış olub. Samirə onun istifadəsində olan nömrəsini verib. Akşin da özünün WhatsApp proqramında Samirə ilə yazışaraq şəkilini göndərib. Samirə Akşinin xarici görkəmini bəyənib və onu bəyənməyib və onu rədd edib. Buna baxmayaraq Akşin Samirə ilə cinsi əlaqəyə girmək məqsədi ilə başqa şəxsə aid şəkildən və gecə kabusu ləqəbi ilə istifadə edəcək yeni profil yaradıb. Samirə ilə yazışıb, o başqa nömrənin WhatsApp proqramı ilə Samirəyi yazaraq ona görüşməyə razı salıb. Samirə Akşininin dəvəti ilə Xətai rayonundakı İdman Sağlamlıq Mərkəzinin 2-ci mərtəbəsində yerləşən istirahət otağına gəlib. O tanış olduğu kişinin qara ləqəbli şəxs olduğunu görüb və adlandığını başa düşərək getmək istəyib. Amma Akşin zorla cinsi əlaqədə olmaq və seksual xarakterli digər zorakılıq hərəkətləri etmək məqsədi ilə Samirəni vurub, ona xəsarət yetirib. Qadının müqavimətini qırıb, əynindəki paltarını zorla soyunduraraq, otaqda olan çarpayının üstünə yıxıb, o zorla Samirə ilə cinsi əlaqədə olub. Daha sonra Akşin cinsi ehtirasını pozğun formada təmin etmək üçün Samirəni yenidən vuraraq qeyri-təbii və oral yollarla cinsi əlaqədə olub, ona qarşı seksual xarakterli zorakılıq hərəkətləri edib. İstintaq orqanı tərəfindən Akşinin barəsində Cinayət Məcəlləsinin 149.1-ci zorlama və 150.1-ci zərərçəkmiş şəxsə və ya başqa şəxslərə zor tətbiq etməklə və ya habelə zor tətbiq etmək hədəsi ilə və ya zərərçəkmiş şəxsin köməksiz vəziyyətinə istifadə etməklə uşaqbazlıq və ya seksual xarakterli digər zorakılıq hərəkətləri etmə maddəsi ilə ittiham elan edilib. Akşin ona qarşı elan olunmuş ittiham üzrə özünü təqsirli bilməyib, o ifadəsində göstərib ki, Canaz adlı sosial şəbəkədə chatda Samirə ilə tanış olub. Bir müddət chatda danışdıqdan sonra bir-birimizə mobil nömrələrimizi verdik və şəkillərimizi göndərdik. Samirəyə başqa şəxsin şəkillərini göndərməmişəm. Görüş barədə qərarlaşdıq və Samirənin göndərdiyi xüsusi taksi maşını ilə mobil prospektində elektronik deyilən ərazinin yaxınlığında sağlamlıq hamam mərkəzinə gəldi. Həmin sağlamlıq hamam mərkəzinin gəzi yaşadığım yerə yaxın idi deyə oranın necə yer olması barədə məlumatım vardı. Ona görə də həmin yerdə görüşmək qərarına gəldim, deyə Akşin ifadəsində göstərib. Akşinin sözlərinə görə Samirənin də gəldiyi yeri hamam sauna mərkəzi olması barədə məlumatı olub. Samirə özü könüllü şəkildə həmin yerə gəlib, hamam sauna mərkəzində Samirəyə qarşı hər hansı bir zorakılıq göstərilməyib, onunla yalnız təbii yolla cinsi əlaqədə olmuşam, məqsədimiz sadəcə görüşmək idi. Başqa hərəkətlərə yol verməyi düşünməmişəm. Bütün bunlar da qarşılıqlı razılıq əsasında olub. Orada çıxdıqdan sonra Samirəni öz xahişi əsasında sifarişli taksi ilə göz klinikasına apardım. Samirə ilə WhatsApp-da yazışmalarımız yalan deyil və normal danışıqdır. Həmin yazışmalarda qeyri-adi heç nə yoxdur, deyə təqsirləndirilən şəxs əlavə edib. İbtidai istinaq zamanı ifadə verən Akşin bildirib ki, Biləsuvar rayonunda doğulub 2008-ci ildə bibim qızı ilə rəsmi nikaha daxil olaraq evləndim. Birgə nikahdan 2010-cu ildə qızım doğuldu, 2013-cü ildə arvadımdan boşandım və məhkəmənin qərarına əsasən qızım arvadımla qaldı. Əvvəllər ofisiant və mağazalarda satıcı işləmişəm. Hazırda heç bir yerdə işləmirəm, hərdən fəhləlik etmişəm. Canaz adlı sosial şəbəkəsinin çatında Samirə adlı qadınla tanış oldum. Bir müddət çatda danışdıqdan sonra bir-birimizə mobil nömrələrimizi verdik. Samirə ailəli və iki uşaq anası olduğunu, lakin xoşbəxt yaşamadığını, sadəcə uşaqlarına görə ailə həyatı
dözdüğünü dedi. Samire ile birbirimize öz şekillerimizi gönderdik. Samire şekilimi gördükten sonra beni beğenmedi. Benimle danışmayacağını bildirdi. İsrar etsem de danışmayacağını söyledi, diye təqsirlendirilen şahıs ifadesinde qeyd edilir. Akşinin ifadesine göre bundan sonra internette tanımadığı oğlanın şekillerini götürüp ve yeni adla chatda Samire'ye yazıp. Bir hafta danıştıktan sonra Samire ile görüşmek barədə kararlaştık. Həmin gün saat 12 radelerinde metro ile Həzəslanov metro stansiyasına geldim. Orada Vugar adlı tanış taksi sürücüsünün nömrəsinə zəng vurdum. Görüşerek onun Mercedes markalı maşınını mindim ve Mobil prospektindeki elektronik adlanan ərazinin yaxınlığında sağlamlık hamam mərkəzinə gəldim. Əvvəllər də bir iki dəfə orada olmuşam. Həmin yerə yaxşı saunası və hovuzu olduğundan orada saunadan istifadə etmişəm. Orada yemək otaqları olduğunu da görmüşəm. Bu səbəbdən Samirə ilə orada görüşmək qərarına gəldik. Taksidən düşdükdə Vüqardan saat 12:30-da Həzəslanov metro stansiyasına bir nəfər Samirə adlı qadının götürərək gətirməsini xahiş etdim. Samirənin telefon nömrəsini Vüqara verdim. Mərkəzdə işləyən nəzarət inzibatçı kişi mənə 4-cü otağı verdi. Ödəniş edərək həmin otağın 2 saatlik götürdüm, deyə təqsirlənən şəxs qeyd edib. Akşin bildirib ki, Samirə saat 12:30-da Həzəslanov metro stansiyasının yanına gəlib və ona xəbər edib. Vüqara zəng etdim, Samirənin götürməyi tapşırdım. Təxminən 15 dəqiqə sonra Samirə çatdığını dedi. Ona 4-cü otağa qalxmalı olduğunu və qapını açıq saxlamağımı dedim. Samirə otağa daxil oldu, məni gördü, bildirdi ki, məni nə üçün aldatmışsan, mən axı səninlə danışmaq istəməmişdim. O məni söydü. Əsəbləşərək şillə ilə Samirəni vurdum. Onun yola sol gözündən cızıq düşdü. 15-20 dəqiqə sakit oturduqdan sonra könlünü almaq üçün yaxınlaşaraq Samirəni öpdüm. Mənimlə cinsi əlaqədə olmaq istəyirsənsə, ol, gedim dedi. Samirəyə sormağı dedim. O da bütün paltarlarını çıxartdı. Otaqda çarpayının üstünə də cinsi əlaqədə olduq. Samirənin razılığı ilə 3 dəfə cinsi əlaqədə olduq, deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Akşin qeyd edib ki, bundan sonra Samirə ilə Zərifə Əliyev adına göz klinikasının qarşısına gəlib, orada Samirə yola saldım. Özüm isə Azadlıq metro stansiyasının yanına gələrək avtobusla Göradil kəndinə getdim. Sonradan Samirə ilə heç nə danışmadım. Bir gün sonra Samirə mənə yazaraq gözünün müalicəsi üçün 50 manat pul istədi. Ona dərmanların pulunu görüşərək verəcəyimi dedim. Samirəyə Azadlıq metro stansiyasına, oradan isə Göradil qəsəbəsinə gəlməli olduğunu dedim. Saat 13 radələrində Samirəni gözlədiyim vaxt polis əməkdaşları mənə yaxınlaşdı. Xətai rayon polis idarəsinə getmək lazım olduğunu və Samirə adlı şəxsin məndən şikayət etdiyini bildirdiler, deyə təqsirləndirilən şəxs ifadəsinə belə yekun vurub. Cinayət işi üzrə zərər çəkmiş qismində ifadə verən Samirə bildirib ki, 2020-ci ilin fevralın əvvəllərində Canaz saytında qara ləqəbli bir oğlanla tanış olub. Bir qədər həmin chatda yazışaraq danışdıqdan sonra istifadəmdəki nömrəni oğlana, o da öz nömrəsini mənə verdi. Biz WhatsApp proqramı vasitəsilə yazışaraq ara bir danışdıq. Həmin oğlanın adını soruşmasam da ona adımın Aynur olduğunu, iki uşağım olduğunu dedim. Amma ərimin Rusiyada olduğunu demədim. Sonradan şəkillərimizi bir-birimizə göndərdik və oğlanın xarici görkəmini bəyənmədiyimdən onunla danışmayacağımı dedim, deyə zərər çəkmiş ifadəsində göstərib. Zərər çəkmişin ifadəsinə görə təxminən 3-4 gün keçdikdən sonra Canaz saytında Gecə Kabusu ad ləqəbi ilə bir oğlan ona yazaraq əvvəllər danışdıqlarını, nömrəni ona özünün verdiyini bildirdi. Şəkillərinə baxdıqda onu tanımadım. Lakin məni əvvəllər tanış olduğumuza inandıraraq WhatsApp-a yazdı. Onun adını soruşmadım. Təxminən 3-4 gün WhatsApp-da danışdıqdan sonra oğlan məni görüşməyi təklif etdi. Xidməti maşınında sürücü işlədiyini, hər dəfə işdən çıxa bilmədiyini deyərək ailəvi istirahat mərkəzində sadəcə görüşüb çay içməyi təklif etdi. Ancaq həmin mərkəzin harada olduğunu demədi. Şəkillərini
üzerinden baktıkta həmin oğlandan xoşum gəldi, görüşməyə razılıq verdim, deyə zərər çəkmiş qadın ifadəsində qeyd edib. Samirə bildirib ki, oğlanın təklifinə əsasən həmin tarixdə saat 12:30-12:40-da Həzəslanov metro stansiyasının qarşısına gəlib. Vüqar adlı taksi sürücüsünə zəng etdim və Nobel prospektində əvvəllər tanımadığım böyük bir həyətə gəldik. Taksidən düşərək oğlanın telefonunda dediyi ikinci mərtəbəyə qalxdım. Orada heç kimi görmədim. Dördüncü otağa qalxdıqda qapının açıq olduğunu gördüm, içəri girdim. Həmin otaqda heç kim yox idi. İçəridə ikinci otağa keçdikdə isə qara ləqəbli tanıdığım oğlan orada çıxdı və mənə sürpriz etdiyini bildirdi. İkinci otaqda çarpayda vardı. Oğlan, sən mənim bəyənmədin, indi gör adamı nə edirlər, deyərək çarpayı olan otağın qapısına örtdü və mənə hədiyə aldığını bildirdi. Ona heç bir hədiyə istəmədiyimi bildirdim. Niyə məni aldatdığını soruşdum. Oğlan mənə adamın daxilini sevərlər, xarici görünüşünü yox dedi. Getmək istədiyimi bildirdikdə oğlan mənə soyun, 3 dəqiqə vaxtım var deyərək soyunmağımı tələb etdi. İmtina etdikdə oğlan şillə ilə sol gözümdən vurdu, soyunsam da alt paltarımı çıxarmadım. Oğlan zorla məni soyundurdu, bir dəfə üzümdə şillə vuraraq çarpayının üstünə yıxdı, zorla təbii yolla cinsi əlaqədə oldu deyə zərər çəkmiş ifadəsində göstərib. Zərər çəkmiş qadın daha sonra ifadəsində baş verənləri belə danışıb. Oğlan cinsi aktını başa çatdırdıqdan sonra mən nə vaxt desəm onda gedəcəksən dedi. Hamamda yuyunaraq getməyimi və onunla öz xoşuma cinsi əlaqədə olmağımı tələb etdi. Bundan imtina etdim. Lakin oğlan sinəmdən vuraraq mənimlə qeyri-təbii yolla cinsi əlaqədə oldu. Bu qaydada mənimlə cinsi əlaqədə olduqdan sonra gördün nə, sənə nə günə qoydum dedi. Növbəti dəfə yuyunaraq gəldikdən sonra məni çarpayda arxı üstə uzatdı, mənə qarşı əxlaqsız hərəkətlər etməyə başladı. Bundan sonra dur, indi gedin. Gedə bilərsən dedi. Biz saat 15:30-da oradan çıxaraq yoldan keçən taksiyə mindik. Mən Zərifə Əliyev adına göz klinikasına, oğlan isə Azadlıq metro stansiyasına gedəcəyini bildirdi. Taksini klinikaya sürdü və mən orada da ayrıldım deyə zərər çəkmiş ifadəsində göstərib. Samirənin ifadəsində geri həmin gün gecə oğlan ona WhatsApp-da yazaraq necəsiniz deyə soruşub. Mən oğlana zorlama ilə əlaqədar iradımı bildirdim, ağrıdığımı yazdım. Oğlan isə mənə yaxşı eləmişəm, adamın xarici görkəmini yox, daxilini sevəcəksən yazaraq mənimlə mütəmadi görüşməyi tələb etdi. Növbəti gün Xətai rayon polis idarəsinə gedərək şikayət ərizəsi yazdım. Polis əməkdaşının tapşırığına əsasən həmin oğluna WhatsApp proqramında gözümdən və qabrığımdan aldığım xəsarətlərə görə həkimə getməli olduğumu, pula ehtiyacım olduğunu yazdım. 2 gün yazışdıqdan sonra oğlan mənimlə görüşüb pul verməyə razı oldu. Biz görüşdüyümüz vaxt polislər oğlanı tutdu deyə zərər çəkmiş ifadəsinə belə yekun vurub. Bu cinayət işinə Bakı Ağır Cinayətlər Məhkəməsində baxılıb, Akşin 8 il müddətinə azadlıqdan məhrum edilib. Hökmdən narazı qalan Akşin apellyasiya şikayəti verib. O şikayətinə günahsız olduğunu, barəsində bəraət hökmünün çıxarılmasını istəyir. Akşinin şikayəti araşdırılması üçün Bakı Apellyasiya Məhkəməsinə göndərilib. Apellyasiya şikayətini araşdıran hakim heyəti sonda onun şikayətinin təmin olunmaması barədə qərar qəbul edib.